Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Hələ yaşayıram, gəlir nəfəsim. Salam, hər vaxtınız xeyirli olsun istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bütün dünya azərbaycanlıları. Devizi Azərbaycanı tanıyaq və tanıdaq olan Mən Azərbaycanlıyam Milli Bilik yarışması efirdədir. Yarışmamızın ikinci Respublika çempionatında bu gün növbə Astara gənclərindir. Cənub bölgəmizin intellektualları bugün bilik meydanımızda Azərbaycanla bağlı biliklərini sınayacaqlar. Oyunun necə keçəcəyini əvvəlcədən müəyyənləşdirmək çətin olur. Bunu bizə yarışmanın gedişatı göstərəcək. Amma mən görürəm ki, iştirakçılarımız həvəs və həyəcanla oyuna start verəcəyimiz anı gözləyirlər. Elə isə gəlin onları daha da çox həyəcanlandırmayaq və tanışlığa keçək. Beləliklə, tanışlıq! Elduza Yunusova, İbrahim Əskərov, Yeganə Hüseynzadə, Binnət Abbasov, Almaz Heydərova, Nurtaç Süleymanlı, Turqut Nehmətzadə, Məlahət Eynəlizadə, Mehman Mehbalıyev və Fəridə Həsənova. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə öz təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk.
Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Hörmətli tamaşaçılar, bildiyiniz kimi Milli Birlik yarışmamızın onlayn versiyası da mövcuddur. O versiyaya, onlayn versiyaya qoşulmaq üçün siz App Store-dan və ya Play Market-dən lazımi proqramı yükləyib öz smartfonlarınıza Milli Birlik yarışmamızın onlayn versiyasına qoşula bilərsiniz. İndi isə əziz iştirakçılarımız, yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm sizə. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından və oyun əsnasında mən hər turun qaydaları haqqında məlumat verəcəm sizə. Amma ilk seçim turumuz olduğu üçün onun haqqında məlumat vermək istəyirəm. Deməli, seçim turumuzun qaydaları. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Bax, bu səs. Və yalnız bu səsdən sonra siz düyməni basırsınız və kimin işığı birinci yansa, o həmin iştirakçı cavab vermək hüququ qazanacaq. Düzgün cavab verilsə, biz artıq oyun turumuza keçəcək. Şərtlər aydındırsa, aydındır mı şərtlər? Elə isə diqqətli olun, seçim sualı səslənir. Onu da qeyd edim ki, bugün yarışmamızda bütün suallar, seçim turumuzun sualları Astara rayonuna aid olan suallardır. Sual belədir. Bu kompleks Astara rayonunun çoxsaylı nadir geoloji obyektlərindən biridir. Kompleks Astara rayonunun Ərçivan kəndinin canıb qurtaracağında Bakı-Astara magistral yolu yaxınlığında yerləşir. Bu bulaq insanların ən çox maraq göstərdiyi yerlərdən biridir. Belə ki, bulaqda kükürdü su ilə bərabər metan qazı da çıxdığından alovu suya yaxınlaşdırarkən sudan ayrılan qaz məşəl kimi alovlanır. Sözü gedən bu bulaq hansıdır? Vaxt getdi. Mehman Mehbalıyev birinci olub. Mehman Yanar Bulaq. Bu, Yanar Bulaq kompleksidir. Düzdür. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Mehman Mehbalıyevdir. Mehman, buyurun. Mehman, xoş gördük. Uğurlar arzulayırıq sizə. Sağ ol. Və əvvəlcə gəlin sizlə tanış olaq, özünüz haqqında qısaca olaraq məlumat verin. Mən Mehman Mehbalıyev, Astara şəhəri 3 salıdə oxuyuram və Bakı şəhəri Qaradağlarında anadolmuşum. Sonra... Bəs salam, qısa və konkret. Bəli. Yəni ondan əlavə, siz neçənci sinif şagirdisiniz? 11-ci sinif. 11-ci sinif şagirdisiniz. Danışın görək, hara hazırlaşırsınız, neçənci qrupa? 3-cü qrupa hazırlaşırım. Bəs maraqlarınız? Boş vaxtlarınızda nə ilə məşğul olursunuz? Boş vaxtlarında maraqlı məlumatlar oxumaq xoşlardır. Çox gözəl. Mehman, biz oyun turundayıq və oyun turumuzun qaydaları, şərtləri. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və siz ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə auditoriya müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındır mı? Elə isə gəlin keçə mövzu seçiminə, buyurun. Mövzu seçin dil və ədəbiyyat. Dil və ədəbiyyat olsun. Mehman dil və ədəbiyyatı seçdi və biz Mehmandan dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Ötürü, görə, savayı sözləri hansı köməkçi nit hissəsinə aid sözlərdir? Bu, özüm dedim, qoşma. Ha? Qoşma. Qoşma? Hə. Bəli, bu qoşmadır, düzdür. Vaxt gelmədən cavab verə bilərsiniz, əgər cavab bilirsiniz. İndi o həm kəndliləri, həm də ağaları rahat görə bilirdi. Bu cümlədə hansı cümlə üzvü həm cinsdir? Vaxt getdi. Orada ağacları satmaz. Ağaları yoxsa ağacları? Ağaları. Ağaları? Orada sən ağaları. Kəndləri və ağaları. Vaxt bitdi. Bu cümlədə hansı cümlə üzvü həm cinsdir? Cümlə üzvü. Hansı cümlə üzvü? Tamamlıq. Tamamlıq. Bəli.
cümləni təhlillədiniz, deyəsən. Hə? Tamamlıq. Bu tamamlıqdır, bəli. Və dil və ədəbiyyatdan üçüncü sual. Və üçüncü sual bizdə ədəbiyyat sualıdır. Ədəbiyyatla necə daranız? Yaxşıdır. Yaxşıdır. Bəli, çox yaxşıdır. Sual belədir. Quzum, yavrum, adın nədir? Gülbahar. Pəki sənin anan babam varmı? Var. Bu misraların aid olduğu şeir necə adlanır? Vaxt getdi. Şeirin adı lazım. Bu misraların aid olduğu şeirin adı. Və müəllif. Qız məktəbində. Şeirin adı? Qız məktəbində. Qız məktəbində. Müəllifi? Müəllifi Hüseyn Cavid. Hüseyn Cavid. Qız məktəbində şeiridir. Müəllifi də Hüseyn Cavid'dir, düzdür. Belə mehman, bu dil və ədəbiyyat mövzusu idi. Üç suala cavab verdiniz və bu mövzu bitdi. Mövzunu dəyişməliyik, buyurun. Tarix və etnografiya edirəm. Tarix və etnografiya. Mehman tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. İkinci Dünya Müharibəsi dövründə 1945-ci il mayın 2-sində Berlinin Brandenburg darvazası üzərində qələbə bayrağı sancan Azərbaycan diviziyası hansı idi? Vaxt getdi. Müraciət edə bilərəm. Düşünün, bir saniyə. Sonra müraciət edə bilərsiniz. Familiyasını təqdim edəm. Familiyası lazım deyil. Bizə diviziyanın adı lazımdır. Diviziya. Hə, diviziya. Mehman, sualda nə soruşulurdu? Hansı diviziya idi? Azərbaycan diviziyası hansı idi? Azərbaycan diviziyası... Çətinlik çəkirsinizsə, zalın köməyi var sizdə. Bəli. Müraciət edirəm. Biz müraciət edirik auditoriyamıza. Bilən varsa, kömək eləyin Mehmana. Bilən yoxdur. Mehman. Bilən yoxdur. Yəni... 416 Taganrog diviziyası. 416-cı Taganrog diviziyası o... Məcidov idi, deyəsən. Məcidov. Leytinant idi. Diviziyanı düz dedin. Diviziyanı isə düz dediniz. 416-cı diviziya, düzdür. Növbəti sual tarix və etnografiyadan. 17-ci əsrin ikinci yarısında Azərbaycan kəndlisindən alınan vergilərin ümumi sayı 35-ə çatırdı. Həmin dövrdə örüşdə heyvanların otarılmasına görə alınan vergi necə adlanırdı? Vaxt geçsin, yoxsa vaxt getdi? Getməsin. Getməsin, yox, buyurun. Çoban bəyi. Çoban bəyi. Ya da çöl pulu, çoban bəyi, düzdür. Çöl pulu. Növbəti sual, tarix və etnografiyada üçüncü sualdır. Ərdəbil xanlığında Nəzərəli xandan sonra hakimiyyətə bu şəxs gəldi. 1783-1808-ci illərdə hakimiyyətdə olmuş bu xan kimdir? Vaxt getdi. Ərdəbil xanlığında. Müraciət eləyək auditoriyamıza. Bugün nəsə auditoriya sizə kömək eləmək istəmir. Şəxsi gərəzliyi var auditoriyanın sizə qarşı. Mehman. Zarafat edirəm. Belə. Yəni, köməyiniz var faktiki olaraq, amma kömək eləyən yoxdur. Ona görə özünüz cavab verin. Deməli, kimdir o xan? Bu. Mehman, təəssüflər olsun ki, vaxtımız gedir. Biz sizi çox gözləyə bilmərik. Bilmədim, yəni. Hə? Bilmədim. Cavab variantınız yoxdur. Yoxdur. Təəssüf. Bu, Nəsir xanı idi. Nəsir xan. Bilən var idi. Nəsir xan. Mehman, çox təəssüf. Oyun turumuzu tərk edirsiniz, amma biz sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun.
Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim durumuza. Sual belədir. Bu çay Azərbaycan Respublikasının İranla dövlət sərhədində axır. Astara rayonundan axıb Xəzər dənizinə tökülür. Uzunluğu 38 kilometr olan bu çay hansıdır? Vaxt getdi. Nurtaç Süleymanlı birinci olub. Nurtaç xanım. Mənim fikrimcə bu Astara çayıdır. Bu çox çətin sualın cavabı. Astara çayıdır. Düzdür. Əziz tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Nurtaç Süleymanlıdır. Nurtaç xanım, buyurun. Nurtaç xanım, xoş gördük. Uğurlar arzulayırıq sizə və özünüzü təqdim edin, zəhmət olmasın. Mən Süleyman Nurtaç, 2001-ci ildə Astara rayonu Sərək kəndində anadan olmuşam. 2007-ci ildə Yalçın Nəsirov adına Sərək kəndi tam orta məktəbin birinci sinifinə daxil olmuşam. Hal-hazırda həm məktəbin 11-ci sinifində təhsilimi davam etdirir. 11-ci sinif şahidir. 11-ci sinifində təhsilimi davam etdirir. Və əlavə, siz hara hazırlaşırsınız, neçənci qrupu? Üçüncü ixtisas qrupu üzrə hazırlaşıram. Sizin konkret bir istəyiniz varmı ixtisasla bağlı? Xeyr, hələ müəyyənləşdirməmişəm. Müəyyənləşdirməmişsiniz. Amma vaxtımız az qalıb. Nurtaç xanım, oyun turumuz haqqında məlumatınız var. Elə isə gəlin mövzu seçiminə keçək. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Nurtaç dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Hərgah atəş bu kişi ilə yaxınlaşsa, çox şey öyrənəcəkdir. Əli Vəliyevdən sitatdır. Bu, tabeli mürəkkəb cümlə, budaq cümlənin hansı növündədir? Şərt budaq cümləsi. Şərt budaq cümləsi. Tamamilə doğrudur. Növbəti sual. 1896-cı ildə Nəcəf bəy Vəzirovun yazdığı Müsibət-i Fəxrəddin əsəri ilə ədəbiyyatımızda dramatik növün hansı janrının əsası qoyulmuşdur? Faciə janrının əsası qoyulmuşdur. Faciə janrının əsası qoyulmuşdur, düzdür. Və üçüncü sual. Səməd Vurğun bu piyesi 1937-ci ildə yazmışdı. Bu mənzum dramın mövzusu 18-ci əsrdə Azərbaycan xanlığının xarici qəsbkarlara qarşı mübarizəsindən götürülmüşdü. Vidadi, Eldar, Gülnar kimi sürətlərin iştirak etdiyi bu tarixi dram hansıdır? Vaqif piyesi. Vaqif piyesi. Düzdür. Dil və ədəbiyyat bitdi və növbəti mövzu? Tarix və etnografiya. Tarix və etnografiya. Nurtaç xanım tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tarixi də dil və ədəbiyyat kimi yaxşı bilirsiniz, yoxsa? İnşallah ki, bilirik. Sual belədir. 1942-ci ilin noyabrında Fransadakı faşist ölüm düşərgəsindən qaçıb partizanlara qoşulan Əhmədiyyə Cəbrayılov bu adla Fransanın azadlı hərəkatında iştirak etmişdi. Söhbət hansı addan gedir? Vaxt getdi. Ləqəblə, hansı, yəni ləqəblə? Fransa. Əhmədiyyə Cəbrayılov. Əslənə şəkildə bilmək. Məşhur fransız generalı və Fransanın prezidenti, sonra olmuş Fransanın prezidenti Şarl de Gol icazə vermişdi ki, o hərbi paradda ondan əvvəldə getsin. Əhmədiyyə Cəbrayılova. Əhmədiyyə Cəbrayılova necə tanıyırdılar partizan hərəkatında? Kömək. Kömək istəyirsiniz. Buyurun, kim? Kim gəlsin, kömək eləsin sizə, özünüz seçin. Qız bilirsiniz. Xanım, bilirsinizsə, dəqiq bilirsinizsə, buyurun. Astara Pedagoji Kollecinin 3D qrup tələbəsi Aydan Sımlı. Mən fikrimcə bu, Armet Michel-dir. Armet Michel. Aytaç xanım. Aydan. Aydan xanım. Aydan xanım deyir ki, bu, Armet Michel-dir. Qəbul edirəm. Qəbul edirsiniz. Siz Xargo ləqəbli Armet Michel kimi tanınan Əhmədiyyə Cəbrayılovu tanımırsınız, elə çıxır. Bu, Armet Michel-dir. Düzdür. Bundan sonra bilin ki,
Əhmədiyyə Cəbrayılovun ləqəbi Armed Mişel ya Xargo idi. Aydan xanıma da təşəkkürlər. Növbəti sual. Qızıl Qaya xəyanəti neçənci ildə olmuşdu? Vaxt getdi. Qızıl Qaya xəyanəti. Vaxt, 1752-ci ildə tamamilə doğrudur. Və tarix və etnografiyadan üçüncü sual. Bu, orta əsrlərdə, yaxın şərqdə, həmçinin Azərbaycanda sənətkarların birləşdikləri sex təşkilatı idi. Adının ərəbcədən mənası təbəqə olan bu sex təşkilatın üzvləri də eyni adlı adlanırdı. Ağsaqqal və ya ustabaşının başlıq etdiyi və 17-ci əsrin ikinci yarısında Azərbaycanda geniş yayılan belə sex təşkilatları necə adlanırdı? Vaxt getdi. Adının ərəbcədən mənası təbəqə idi. Təbəqə. Nurtaş xanım, Türkiyədə hal-hazırda da bu sex təşkilatları var, kiçik sexlər var və onları belə də adlandırırlar. Buyurun Nurtaş xanım, cavabınız varsa, versiyanız varsa ya da ikinci kömək şansınız var. Kömək. Kömək eləmək istəyirsə, onsuz da xanımın versiyası yoxdur. Buyurun, gəlin kömək eləyin. Sumqayıt Dövlət Universiteti, Filologiya Fakültəsi 3-cü kurs. Fikrimcə, rəiyyətdir sualın cavabı. Rəiyyət sex təşkilatları. Təşəkkür edirik, yerdəş. Cavabınız varsa, söyləyin, yoxdursa. Əsnov. Ha? Əsnov. Necə? Əsnov. Əsnov. Əsnov dediniz. Qəbul etdim cavabınızı. Bu... Geniş yayılan sex təşkilatları əsnaflar adlanırdı, düzdür. Tarix və etnografiya bitdi, Nurtaç xanım. Və biz keçməliyik növbəti mövzuya. Ümumi. Həyəcanlanmayın. Ümumi. Nurtaç ümumi mövzunu seçdi, biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Kitabın səhifələri arasına nişan üçün qoyulan lent şəkilli kağız parçası necə adlanır? Vaxt getdi. Kitabın səhifələri arasına nişan üçün qoyulan lent şəkilli kağız parçası necə adlanır? Yəni, kitabın səhifəsini itirməmək üçün araya qoyulan bir lent şəkilli kağız parçası. Vaxt bitdi, Nurtaç. Buyurun. Deməli, cavabınız? Nurtaç xanım, var cavabınız? Yoxdur cavabınız. Təəssüf. Bu, əlfəcindir. Bilmirdiniz? Əlfəcin. Nurtaç xanım, təəssüf, amma sizə uğurlar. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Azərbaycan Respublikasının Prezidentinin 9 fevral 2004-cü il tarixli sərəncamı ilə yaradılmış bu milli parkın 21,3 min hektar ərazisindən 18,3 min hektarı Astara rayonunun ərazisindədir. Sözü gedən bu milli park hansıdır? Vaxt getdi. Məlahət Eynəlizadə birinci olub. Məlahət xanım. Hirkan. Hirkan milli parkı. Düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Məlahət Eynəlizadədir. Məlahət xanım, buyurun.
Məladi xanım, xoş gördük. Sağ olun. Uğurlar sizə. Sağ olun. Və gəlin sizinlə tanış olaq, təqdim edin özünüzü. Mən Eynəlizadə Məlad. 2001-ci ildə Astar rayonu Sərəkəndində dünyaya göz açmışam. 2007-ci ildə Yalçın Nəsirovada Sərəkənd tam orta məktəbinin birinci sinifinə daxil olmuş və hal-hazırda həm məktəbdə təhsil alıram. 11-ci sinifdə. Siz 3-cü qrupa hazırlaşırsınız yəqin. Bugün bütün iştirakçılarımız 3-cü qrupa hazırlaşır. Məlahət xanım, maraqlarınız varsa onun haqqında da ha? Futbola baxmaq istəyirsiniz. Futbola baxmaq istəyirsiniz. Aha. Hansı komandaya? Real Madrid. Real Madridə. Hətta. Çox gözəl. Məlahət xanım, oyun turundayıq. Gəlin keçək mövzu seçiminə. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Məlahət xanım dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Məlahət xanım, sözü tələffüz eləməyəcəm. Bu sözdə vurğu neçənci hecəyə düşür? Birinci hecəyə düşür. Birinci? Niyə? Çünki ən zərf düzəldən şəkilçi vurğu qəbul etmir. Zərf düzəldən ən şəkilçisi vurğu qəbul etmir. Tamamilə doğrudur. Növbəti sual. Onu da bilirəm ki, zəhməti sevən xoşbəxt olar. Bu tabili mürəkkəb cümlə budaq cümlənin hansı növündədir? Tamamlıq budaq cümləsi. Tamamlıq budaq cümləsi. Düzdür. Sual belədir. Siyah zülfü tər buxaqda dəmlənib, sonalar yerişi ondan öyrənib, ovçu görmüş maral kimi səksənib, oğrun baxa-baxa hər yana gəlsin. Gəlsin, rədifli, bu şehrin müəllifi kimdir? Qasım bəy Zakir. Qasım bəy Zakirdir. Tamamilə doğrudur. Məlahət xanım, bu dil və ədəbiyyat mövzusu idi. Bitdi, 3 suala cavab verdiniz və mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Məlahət tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. 17-ci əsrin ikinci yarısında bir çox şərq ölkələrində, o cümlədən Azərbaycanda, ticarət yolları üzərində və şəhərlərdə karvanların dayanacaq yeri olan mehmanxana tipli tikillər var idi. Xarici ticarətin mərkəzləri hesab olunan belə yerlər necə adlanırdı? Karvansaralar. Karvansara? Karvansara, düzdür. Aha. Növbəti sual. İqtisadi artımı sürətləndirmək, xalqların rifahını yaxşılaşdırmaq, faydalı ticarət münasibətlərini dərinləşdirmək məqsədi ilə Gürcüstan, Ukrayna, Azərbaycan və Moldovanın üzv olduğu QUAM təşkilatı neçənci ildə yaradılmışdır? 1997. 1997-ci ildə. Bir ölkədə var idi, o qurumun üzvü idi. Bilmirsiniz hansı? Gürcüstan, Ukrayna. Onun adı vaxtı ilə QUAM idi, yəni Özbəkistanda var idi orada. QUAM-da. 1997-ci ildədir. Bu təşkilat 1997-ci ildə yaradıldı. Düzdür. Sual belədir. 1639-cu il mayın 17-sində Səfəvilərlə Osmanlılar arasında imzalanmış müqavilə hansıdır? Qəsr-i Şirin. Qəsr-i Şirin. Müqavilələr çox olub. Bəli. Hansıların adlarını çəkə bilirsiniz? İstanbul. Sərab, Mərənd. Amasya. Maşallah. Tarixi də yaxşı bilirsiniz. Amma bu, yəni 1639-cu il mayın 17-sində imzalanmış müqavilə Qəsr-i Şirin müqaviləsi idi. Tamamilə doğrudur. Bu, üçüncü sualı idi, elə mi, tarix və etnografiyadan? Bir mövzu qalıb, üç sual. Mövzu seçimində diqqətli olun. Ümumi götürüm. Ümumi. Məlahət ümumi mövzunu seçdi və biz Məlahətlə ümumi mövzuda oyunumuzu davam etdiririk. Bu, çox yaxınlarda baş vermiş bir hadisədir. Gənclər və İdman Nazirliyi tərəfindən internet vasitəsilə keçirilən səsvermə nəticəsində
2018-ci il üçün gənclər paytaxtı seçilən şəhər hansıdır? Bax, getdi. Köməyiniz də var. Naxçıvanla Gəncə ola bilər. Naxçıvan olur. Naxçıvan ya Gəncə deyirsiniz? Naxçıvan olur. Çünki Gəncə 2017-də ola bilsiniz. 18, hər halda Naxçıvan olur. Buyurun, cavabınız. Naxçıvan. Necə? Naxçıvan. Naxçıvan. Qəbul elədim cavabınızı. Naxçıvan. Deməli, cavabınız Naxçıvandır. Keçən il Balakən rayonu olub. Amma Gəncə. Gəncə isə 16 rayonu. O da olub. 2018-ci il üçün isə Naxçıvan şəhəri Gənclər paytaxtı seçilib. Düzdür. Növbəti sual. Stend atıcılığı üzrə Olimpiya çempionu olmuş xanım həmyerlimiz kimdir? Buyurun. Zemfira Meftahəddinova. Bu Zemfira Meftahəddinovadır. Düzdür. Növbəti sual. Sual belədir. Taxta qapı döyüldü cümləsində sifət hansı sözdür? Bax, getdi. Sifət yoxdur, isim, bir sifət var. Yəni ki, atributu birləşibdə. Saxlayaq vaxtı. Bəli. Sifət yoxdur burada. Sifət yoxdur burada. Bəli. Bu cümlədə sifət yoxdur, Məlahət xanım. Düz deyirsiniz. İndi isə niyə yoxdur bu o cümlədə sifət? İzah edə bilərsinizmi? İki isim yanaşı gəlib. İki isim yanaşı gəlibsə, sifətin xüsusiyyətini daşır, təyin olur belə. Və təyin olur deyirsiniz. Aydındır. Bu sonuncu sualı idi, Məlahət xanım. Siz finaldasınız, təbrik edirəm sizi, buyurun. Məlahət xanım finalda uğurlar sizə. Sağ olun. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Astara rayonundan olan bu sərbəst güləşçimiz, 1-ci Avropa oyunlarının və 2016-cı il Rio de Janeiro yay olimpiyadasının bürünc mükafatçısıdır. İki qat Avropa çempionu olan və 74 kilogram çəki dərəcəsində mübarizə aparan bu sərbəst güləşçimiz kimdir? Vaxt getdi. Fəridə Həsənova. Birinci olub Fəridə xanım. Mənim fikrimcə bu Toğrul Əsgərovdur. Kim? Toğrul Əsgərov. Səhvdir cavabınız. Toğrul Əsgərov Astaradandır. Astara rayonundan olan bu sərbəst güləşçimiz. Vaxt getdi. Yeganə Hüseynzadə birinci olub. Yeganə xanım. Cəbrəl Həsənov. Cəbrəl Həsənov. Cəbrəl Həsənov dediniz. Bəli, bu Cəbrəl Həsənovdur, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Yeganə Hüseynzadədir. Yeganə xanım, buyurun. Yeganə xanım, xoş gördük. Oyun turundasınız, sizə uğurlar arzulayırıq və özünüzü təqdim edin. Mən Hüseynzadə Yeganə. 2001-ci ildə Astara'dan doğulmuşam. 2007-ci ildə Astara Şəhər 6 saylı tam orta məktəbin 1-ci sinifinə daxil olmuşam. Hal-hazırda həm məktəbin 11-ci sinifində təhsil alıram. 3-cü qrupa hazırlaşırsınız. Aydındır. Bir adətdir bugün sizdə nəsə. Yeganə xanım, bəs maraqlarınız? Maraqlarım. Kitab oxumaq, televiziya var. Futbola baxmırsınız ki? Futbola. Maraqım arədə yoxdur. Televiziyaya baxırsınız yəqin. Seriallara baxırsınız. Serial demazdım, musiqi dinləmək, televizora bax. Musiqi dinləməyi sevirsiniz. Lap yaxşı. Yeganə xanım, oyun turundayıq. Gəlin keçək mövzu seçiminə. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Yeganə xanım dil və ədəbiyyatı seçdi. Biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq.
Sual belədir. İsmin hansı hallarının şəkilçiləri dörd cür yazılır? Vaxt geçsin. Xeyr. Buyurun. Yəlik, təsirlik. Bəli. Yəlik və təsirlik. Düzdür cavabınız. Növbəti sual. Qüdsi, xoşdur Əmsar adlı məskənin, şəhərlərdən çox üstündür öz kəndin. Bu misraların müəllifi kimdir? Vaxt getdi. Qüdsi, xoşdur Əmsar adlı məskənin, şəhərlərdən çox üstündür öz kəndin. Bu misraların müəllifi kimdir? Kömək götürürsünüz. Buyurun, xanım. Təngərikənd tam orta məktəbinin 11-ci sinif şagirdi. Mən fikrimcə Abbasqulu Ağa Bakıxanov. Abbasqulu Ağa Bakıxanov söylənildi. Bəli, qəbul edirəm. Qəbul edirsiniz. Biz də qəbul edirik. Bu, Abbasqulu Ağa Bakıxanovdur. Asan sual idi, Yeganə xanım. Qüdsi ləqəbili şeirləri yazmış Bakıxanov. Növbəti sual. Bu şair 1601-1676-cı illərdə yaşamışdı. O, ana dilində yazdığı əsərlərinə görə əsrinin Füzulisi, fars dilində yazdığı əsərlərinə görə isə əsrinin hafizi sayılmışdı. Şairin ana dilində cəmi 17 qəzəli məlumdur. Səfəvilər sarayında Məlikü Şüara olmuş bu şəxs kimdir? Vaxt getdi. Səfəvilər sarayında Məlikü Şüara, yəni şairlərin məliki olmuş bu şəxs. Bu həm tarixi sualdır, həm də ədəbi sualdır. Vaxt bitdi, Yeganə xanım, cavabınız. Elə də çətin suallar deyil, Yeganə xanım. Sinif kitabında, dərs kitablarında da var. Yeganə xanım. Köməkdən istifadə eləmək istəyirsiniz. Əsədzadə Əli Əsgər, Astara rayon 2 sahili tam orta məktəbi, 10-cu sinif şagirdi. Mənim fikrimcə bu, Sahib Təbrizidir. Sahib Təbrizi söylənildi. Qəbul edirsiniz? Bəli. Qəbul edirsiniz. Biz də qəbul eləmək məcburiyyətindəyik. Siz niyə belə çaşqın, inamsız tərəddüdlə cavab verirsiniz və ümumiyyətlə cavab vermirsiniz? Elementar sual dərsindən. Ha? Elementar sual dərsindən. Bəli, bəli. Elementar sual, sualdır. Bu, Sahib Təbrizidir, bəli. Təşəkkür edirik sizə və Yeganə xanım. Vəziyyət belədir. Dil ədəbiyyat bitdi. Kömələriniz qalmadı. Və mövzu. Tarix və etnografiya. Tarix və etnografiya. Yeganə tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. 1554-cü ildə 4-cü dəfə Azərbaycana hücum edən Osmanlı Sultanı kim idi? Sultan Süleyman Qanuni. Sultan Süleyman Qanuni ya da 1-ci Süleyman, düzdür. Növbəti sual. 1417-ci ildə Şirvanşah 1-ci İbrahim öldükdən sonra onun yerinə hakimiyyətə gələn bu hökmdar Şirvanşahlar dövlətində 1462-ci ilə kimi hakimiyyətdə olmuşdu. Bu hökmdar kimdir? Vaxt getdi. Vaxt bitdi, Yeganə. Cavabınız var? Yeganə, var cavabınız? Xeyr. Yoxdur, təəssüf. Bu hökmdar 1-ci İbrahimin oğlu, 1-ci Xəlilullah idi. 1-ci Xəlilullah. Bu da Yeganə xanım elementar sualı idi əslində. Bugün həyəcan sizə deyəsə mane olub.
Eyb yok. Üzülmeyin. Bu bir yarışmadı, bir oyundu. Biz size uğurlar hazırlıyoruz. Çok sağ olun. Buyurun. Hürmetli tamaşaçılar, biz geçirik sonuncu seçim turumuza. Sual belədir. Astara rayonunun qərbində hansı sıra dağlar yerləşir? Vaxt getdi. Turqut Nehmətzadə. Buyurun. Mənim fikrimcə Talış sıra dağları. Talış sıra dağları. Talış. Düzdür cavabınız. Əziz tamaşaçılar, növbəti iştirakçımız Turqut Nehmətzadədir. Buyurun Turqut. Turqut, xoş gördük. Çox sağ ol. Uğurlar sizə və buyurun özünüz haqqında məlumat. Mən Nehmətzadə Turqut, 1998-ci ilin Astara rayon Fənisər kəndində anadan olmuşam. 2015-ci ilin həmin kəndin bir saylı tam artı məktəbini bitirdikdən sonra Bakı Dövlət Universitetində qəbul olmuşam. Beynəlxalq münasibətlər və iqtisadiyyat fakültəsinin menecment ixtisasına. Hazırda da həmin universitetin 3-cü kurs tələbəsi. 3-cü kurs tələbəsi. Əlavə, nəsə deyə bilərsiniz özünüz haqqında? Əlavə, futbol oynamağı və baxmağı sevirəm. Oynamağı və baxmağı. Turqut, sizə bir də uğurlar və biz oyun turundayıq. Gəlin, mövzu seçiminə keçək. Buyurun. Coğrafiya. İkinci qrupun tələbəsi kimi coğrafiya. Turqut coğrafiyanı seçdi. Biz Turqutla coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Təngərul çayı, Qara çay, Kürmüş çay, Oxçu çay, Zəyəm çay. Sadalanan çaylardan hansı Böyük Qafqazın şimal-şərq yamacından axaraq birbaşa Xəzər dənizindən tökülür? Vaxt getdi. Bu çaylardan hansı? Bir variant seçməlisiniz bu çaylar. Böyük Qafqazın şimal-şərq yamacından axaraq birbaşa Xəzər dənizindən tökülür. Qara çay. Bəli, bu qara çaydır, düzdür. Növbəti sual. Bu hava kütlələri Şimali Afrika və Ərəbistan yarımadası üzərindən Respublikamızın ərazisində cənubdan əsasən yayda daxil olur. İsti və quru hava şəraitinin yaranmasına səbəb olur. İlin soyuq dövründə temperaturu artırır. Söhbət hansı hava kütlələrindən gedir? Tropik hava kütlələri. Tropik hava kütlələri. Düzdür cavabınız. Və üçüncü sual. Hündürlüyü 3550 metr olan və Qarabağ vulkan yaylasında yerləşən zirvə hansıdır? Vaxt getdi. metr Qarabağ vulkan yaylasında yerləşən zirvə. Cavabınız? Böyük işıqlı. Böyük işıqlı. Bu zirvə böyük işıqlı zirvəsidir. Düzdür. Belə, coğrafiya bitdi, Turqut. Və mövzunu dəyişməliyik. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Turqut dil və ədəbiyyatı seçdi. Biz Turqutla dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Dağdan enəndə feili birləşməsinin tərəfləri arasında hansı tabililik əlaqəsi vardır? Vaxt getdi. Dağdan enəndə feili birləşməsinin tərəfləri arasında hansı tabililik əlaqəsi vardır? Turqut, vaxt bitdi. Kömək. Kömək istəyirsiniz. Buyurun, kim? Novruz Əliyev. Buyurun. Novruz Əliyev, Sumqayıt Dövlət Universiteti Filologiya Fakültəsi 3-cü kurs tələbəsi. Fikrimcə, idarə əlaqəsidir. İdarə əlaqəsi deyildi.
Qəbul edirəm. Qəbul edirsiniz. Biz də qəbul etdik. Təşəkkürlər sizə. Bu idarə əlaqəsidir, düzdür. Növbəti sual. Dərsini gərək elə öyrənərdin ki, yadından çıxmayaydı. Əli Vəliyevdən sitatdır. Bu tabeli mürəkkəb cümlə zərflik budaq cümləsinin hansı növünə aiddir? Vaxt getdi. Dərsini gərək elə öyrənəydin ki, yadından çıxmayaydı. Tabeli mürəkkəb cümlə zərflik budaq cümləsinin hansı növünə aiddir? Buyurun. Cavab ya zala müraciət edirik. Eləyə də zala müraciət. Zala müraciət edirik. Zala müraciət edirik. Əsədzadə Əli Əsgər Astara rayon 2 saylı tam orta məktəbinin 10-cu sinif şagirdi. Mənim fikrimcə bu tərzi hərəkət zərfliyi. Tərzi hərəkət. Qəbul edirəm. Deyildi. Qəbul edirəm. Qəbul edirsiniz. Bu tərzi hərəkət budaq cümləsidir. Düzdür. Və növbəti sual. Cəfər Cabbarlının 1917-ci ildə yazdığı bu pyesin əsas məzmununu 1912-ci ildə türklərlə İtaliya ordusu arasında aparılmış hərbi əməliyyatlar təşkil edir. Konfliktin bir qütbündə Türkiyənin vətənpərvər zabit və döyüşçüləri təsvir olunur. Ramiz və Ulduzun məhəbbətinin də əks olunduğu bu əsər hansıdır? Vaxt getdi. Turgut, buyurun cavabınız. Hər iki köməyinizi itirdiniz, istifadə elədiniz və çox təəssüf ki, siz bu mövzunu götürdünüz. Məlum oldu ki, siz bu mövzunu o qədər də yaxşı bilmirsiniz. Cavabınız? Yoxdur cavab. Çox təəssüf. Bu da bir faktoloji sualdır. Bu, Trablis müharibəsidir. Trablis müharibəsi. Üzülməyin, uğurlar sizə, Turgut. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, beləliklə bir finalçı ilə biz keçid alırıq. Final turumuza, beləliklə final. Əziz tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir intellektualımız var və mən finalçımızı final turumuza dəvət eləmək istəyirəm. Məlahət Eynəlizadə, buyurun. Məlahət xanım, finala gəlib çatmanız münasibəti ilə təbrik edirəm sizi və final turunda uğurlar arzu edirəm. Finalda siz bugün təksiz və qaydalar belə olacaq. Final turumuzun qaydaları. Mən final sualını səsləndirəcəm və 20 saniyə vaxt verəcəm hətta sizə düşünməyə. Sizdən də düzgün cavab verməkdir. Şərtlər aydındırsa, diqqətli olun, final sualı səslənir. O, 1794-cü il iyunun 14-də Gəncədə anadan olmuşdu. Erkən yaşlarından poeziyaya böyük həvəs göstərən bu şəxs ərəb və fars dillərini öyrəndikdən sonra şərqin bir çox klassiklərinin yaradıcılığı ilə yaxından tanış olmuşdu. Cavad xanın qızı Püstə xanımın yanında mirzəlik etmiş, Azərbaycan və fars dillərində şeirlər yazmışdı. Şair öz əsərlərində insan ruhunun əzəmətini, sevgi, həyat eşqi, gözəllik kimi dəyərləri vəsf etmişdi. Kitabi Türki adlı ilk Azərbaycan dili dərsliyinin müəlliflərindən biridir. O, 1820-ci illərdə Gəncədə yaratdığı Divani Hikmət Ədəbi Məclisinin fəaliyyətini 1844-cü ildə Tiflisdə yenidən bərpa etmişdi. Həmin dövrün tanınmış şair, yazıcı və filosoflarının çoxu, o cümlədən şagirdi və davamçısı Mirzə Fətəli Axundzadə tez-tez bu məclisdə toplaşırdılar. Heydər Əliyev fondunun dəstəyi ilə Gəncədə inşa edilən bu şəxsin muzeyinin 2017-ci ilin 10 noyabr tarixində açılışı olmuşdu. Milli poeziyamızın klassiki olan və yaradıcılığı Azərbaycan ilə Avropa arasında ədəbi-mədəni əlaqələrin inkişafında mühüm yer tutan bu şəxs
kimdir? Mirzə Şəfi Vazeh. Mirzə Şəfi Vazeh, dərhal cavab verdiniz. Mən də sizə dərhal deyəcəyim ki, bu Mirzə Şəfi Vazehdir. Bəli. Məlahət xanım, siz bugünkü yarışmamızın qalibisiniz. Buyurun. Təbrik edirəm sizi. Və böyük məmnuniyyətlə hədiyələrinizi təqdim eləmək istəyirəm. Mən Azərbaycanlıya Milli Birlik Yarışmasının qalibi bu diplom Gənclər və İdman Nazirliyinin diplomudur. Bu notebook isə o da sizindir, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi. Onu da qeyd edirəm ki, siz bugün bu yarışmanın qalibi kimi ilin qalibi adı uğrunda mübarizə aparacaqsınız və doğma Astara rayonunuzu bu yarışmalarda ilin qalibi adı uğrunda təmsil edəcəksiniz. Və sizin ürək sözləriniz varsa, buyurun. Ərsəyə gəlib çatmağımda öz bütün müəllimlərimə təşəkkürümü bildirirəm. Bugünkü qələbəmdə sırf atama, ailəmə həsr edirəm. Çox gözəl. Biz sizi təbrik edirik, bir daha uğurlar arzulayırıq. Gələn görüşlərə dək. Buyurun. Yarışmamızın bugünkü səhifəsini də belə vərəqlədik. Hörməti damaşaçılar. Astara gəncləri bugünün oyununa belə yekun vurdular. Onlar bugün həm öz məharətlərini nümayiş elətdirdilər, həm də bölgələrini ilin finalına aparmaq üçün ilk addım atdılar. Bu yolda onların əsas silahı bilik oldu. Bilik uğur qapısının açarıdır. Çalışıb, səy göstərib, bu açara sahib olmaq lazımdır. Əziz gənclər, çox oxuyun, öyrənin və əlbəttə ki, Azərbaycanımızı tanıyın və tanıdın. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə. Hələlik!